Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mədə kiçiltmə əməliyyatından sonra bədən zəifləyir. Bir neçə sənət adamı var ki, onlar da mədə kiçiltmə əməliyyatı keçirib. Onların da vəziyyəti yaxşı deyil. Bir qaz xəbər verir ki, bu barədə Baku TV-yə Hacı Nuran bildirib. Həqiqətən də mədə kiçiltmə əməliyyatın aqibəti ölümdürmü? Əməkdar aktrisa Tünzalə Əliyeva da məhz bu əməliyyatın qurbanı olub mu? Bu və digər sualları Baku TV araşdırıb, ətraflı sujetdə.